Hal-hazırda mən Saiton mağazasındayım. Burada möhtəşəm kampaniya var. Yeni yıl kampaniyası. 15 gün ərzində yalnız şəxsiyyət vəsiqəsi ilə istədiyiniz dəyişən texnikasını 15 aya dək faizsiz kreditlə əldə edə bilərsiniz. Yeni il münasibəti ilə 7 kiloqramlıq Beko paltar yan 399. Beko soyuducu isə cəmi 299 manata. Telefon 180. Saiton mağazalar şəbəkəsi. Alıram.